Nazpəri xanım, illər keçsə də gözəlliyiniz həmişə tərəvətini qoruyur. Sizcə qadın üzü gözəl olmalıdır, yoxsa bəxtli? Ümumiyyətlə, qadının bəxti əlbəttə ki, gözəl olmalıdır. Amma məndən danışırıqsa, məni sizin sevginiz gözəlləşdirir. Məni tamaşaçı, xalqımızın sevgisi, istəyi gözəlləşdirir. Eyni zamanda mən düşünürəm ki, insan ürəyində, qəlbində hər şeyi gözəl görməlidir. Bir də yaradanımıza min şükür. Bizi yaradanımız necə yaradıbsa, buyur, mən balam. Özünüzü xoşbəxt xanım hesab edirsiniz? Deməzdim, bir o qədər də xoşbəxt deyiləm, amma nankörlük eləməyim, Allaha acıq gedər. Mən özümü xoşbəxt hiss eləyirəm. Çünki xalqımın sevgisi var, millətimin sevgisi var. Məni sevənlərim varsa, mən xoşbəxtim. Baxmayaraq ki, acılar, baxmayaraq ki, Allahın imtihanlarından çox keçdim, amma yenə özümü xoşbəxt hiss eləyirəm, çünki sizin sevginiz var. Sənətçi ailəsində doğulmasaydınız, yenə də müğənni olardınız? Yəqin ki, çünki müğənnilik sənəti oxumaqla deyil. Sonradan hansısa universitetə daxil olum, mən müğənni olum və yaxud da televiziya çıxım, hansı yolunasa mən müğənni olum demək deyil. Sənətkar olan şəxs Allah tərəfdən onun qəlbində, ürəyində o sənət olsun gərək. Biz nəsillikcə musiqiçi ailəsində olmuşuq, papam aşıq olub, bacım Allah ölənlər rəhmət eləsin Zeynəb Dostəliyeva, bacım olub, qardaşlarım musiqiçi olub. Yəni, sənətkar olmaq üçün daxilən o qanında, canında olmalıdır, nəslində, kökündə olmalıdır. Eyni zamanda o sənəti formalaşdırıb da sənətkar ola bilərsən. Bəs bu arzunuz idi belə müğənni olmaq? Uşaqlıq arzusuydu? Arzu deyəndə ki, mən uşaqlıqdan özümü müğənni kimi görürdüm. Hətta orta məktəbdə o inşa yazırdıq, yadındadır da yəqin ki, iki vərəqli dəftərdə deyirdilər ki, öz arzunuzu yazın. Mən heç nə yazmırdım. Ağ vərəqi bağlayırdım, üstündən yazırdım. Mən müğənni olacaq. Gözəl də bir müğənni olmuş. Can, çox sağ ol. Geriyə əvvəlki illərə boylanıb baxanda nə görürsünüz? Amma bir sözlə ifadə edin. Əvvəlki illərə boylanıb baxanda acılarımı görürəm, əməyimi görürəm, zəhmətimi görürəm və Allahın mənə yaşatdığı o imtihanları görürəm. Bu günümüzə min şükür. Xoş günlərinizdə gözünüz kimləri axtarır? Əslində, xoş günümdə də, acı günümdə də sözsüz ki, ürəyim istəyən insanları gözüm axtarır. Baxır, hansı yanımda var, hansı yoxdur. Necə olur ki, mahnılarınız hər nəsil tərəfdən bu qədər sevilir? Bunu necə bacarmışsınız? Bunun üçün Allah qəni-qəni rəhmət eləsin. Nüsrət Kəsəmənliyə borcluyam. Məkanı cənnət olsun. Bunun üçün əlbəttə ki, Cabbar Musayev sağ olsun, bəstəkarımız Cabbar Musayev sağ olsun. Və Allahın mənə verdiyi o səslə də xalqımıza təqdim eləmişim. Mənim ifam xalqın ürəyinə, o türklər demiş, tat qurub. Hansı şairlə işləməkdən həmişə zövq almışsınız? Ümumiyyətlə, şairlərlə işləmək bir müğənni üçün, bir sənətkar üçün o yaradıcılıqda gözəldir. Yaxşısı da olur, olmayanı da olur, mübahisələr, bu mahnıda bu şeir, o mahnıda o şeir və yaxud da bu şeir xoşuma gəldi, şairin xətrinə dəyər, o şeir xoşuma gəlmədi, şairin xətrinə dəyər. Amma söylədiyim kimi, heç bir problemsiz və sevə-sevə ifa elədiyim Nüsrət Kəsəmənlinin sözləri. Bilirəm ki, bir neçə nəfərlə küsülü olmuşsunuz. Sonra barışmışsınız. Ona küsülü deməzdik. Bir nəfər o heç, o bütün xalq, millət bilir ki, necə deyərlər, o boyda sənətkar məni gözündə çox nəhəng elədi. Və qorxdu, çəkildi. Kimdir? Allah rəhmət eləsin. O dünyasını dəyişən xanım. Sən bilməsən, Bart, onu biz bilirik. Aha, kes o birisilərə. O birisi daha ürək var, cavab vermək üçün. Nazpəri xanım bu sənət sferasından nədən və kimdən qaçıb? Deyib ki, bundan nə qədər uzaq olsam, o qədər yaxşıdır.
Yox, bu sənət sferasından deməzdim. Sənətin heç bir günahı yoxdur. Sənət sənətkarlar üçündür. Heç bir zaman mən səhnədən, musiqidən, bunlardan qorxub qaçmamışam. Amma o bəzi xoşa gəlməz insanlar ki var, hansı ki onlar artıq hər şeylərini itirib, onlar üçün həyatda heç nə yoxdur. Onda mən özümün itirəcəklərimdən qorxub da ondan uzaqlaşmışam. Bildiyimə görə şeir sevən bir xanımsınız. Əzbər bildiyiniz şeirdən bir parça deyə bilərsiniz. Maraqlı olar. Nəsbər xanım və şeir. Bir də qəşə fonu dəyişin uşaqlar, bir məhəbbətdən, sevgidən bəlkə də bir şeir deyəcək. Bar tutardı sualların. Suallar bitdi hər bir şeir. Nəsbər xanım, yadımızda qalan bir bənd şeir. Bart üstədi. Düşünün, bir fonu dəyişin, bəlkə də bir balaca xanımı duyğulandıraq, bir balaca da xəyala daldıraq, bəlkə də ondan sonra ilhama gəlib, hansısa bir, bəlkə də mahnının bir sözləri də ola bilər və yaxud hansısa bir qəlbində olan bir şeir də ola bilər. İndi özünüz fikirləşin fonu da. Musiqimiz var, musiqimiz var. Elə deyəcəksiniz? Yaxşı. Azca, azca. Azca, onda bu mikrofona deyin. Hə. Aha. Uşaqla müşahidə edə biləcəksiniz? Var orada. Verin, biraz verin. Yaşamam işbirliğine. Yaxın. Yaşamam işbirliğine. Her yana ben dolup yaşamak olur. Qeyrətsiz deyirlər ağlayan kəsə dək deşirsin əmi. Ağlamaq olur. İçinin pildəsi əridir çamı, saxlasam qabığı saxlar badamı. Bəzən qanmazlar bir günə salır adamı, 50-cə yaşı da haqlamaq olur. Qanqaldan qiymətsiz olub qızıl gül, qanqaldan qiymətsiz olub qızıl gül. Sərçənin əlinə su tökür bülbül, bu dərddən ot tutur, alışır ki, haqsızı haqq ilə dağlamaq olur. Haqsızı haqq ilə dağlamaq olur. Bu, Allah rəhmət eləsin. Amma bir şey deyim, Nəsbər xanım, 27 ildir mən bu televiziya, radiodayam. Bir dəfə dostum, mən sizə şeir dedizdirəmədim, amma bu uşağın xayişini yerinə getirdiniz. Allah sağlasın. Var olasınız, çox sağ olun. Kimin şeiri idi? Rasim Kəsiməli, Rasim. Rasim. Bəli, Tovuz. Təşəkkürlər.